Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ermənistandakı partlayış 3 ölü, 25 itkin, 61 yaralı. Ermənistan Fövqəladə Hallar Nazirliyi Rəvandakı sürməli bazarda baş vermiş partlayış nəticəsində ölən 3 nəfərdən ikisinin adını açıqlayıb. CP Info xəbər verir ki, Nazirliyin açıqlamasında bildirilir ki, partlayış nəticəsində ölən 2 nəfərin şəxsiyyəti müəyyən edilib. Bunlar Anahit Muhtaryan və Misak Margaryandı. Nazirliyin məlumatında daha sonra bildirilir ki, daxil olan zənglər əsasında 25 nəfərində itkin düşdüyü müəyyənləşdirilib. Xatırladaq ki, bugün günorta saat 13:23-də İrəvandakı sürməli bazarının ərazisində partlayış baş verib. Daha sonra yanğın başlayıb. Partlayış zamanı 3 nəfər ölüb, 61 nəfər yaralanıb.